Biz heç vaxt erməni vəhşiliklərini unutmamalıyıq. İşğal dövründə bizim şəhərlərimiz yerlə yeksan edilmişdir. Tarixi abidələrimiz dağıdılmışdır. Bizim müqəddəs ocaqlarımız təhkir edilmiş və dağıdılmışdır. Bunu edən bizim mənfur qonşularımız idi. Buna göz yuman beynəlxalq aləm, beynəlxalq ictimaiyyət və bugün hər gün Ermənistana baş çəkən rüşvətxor Avropa məmurları və deputatları. Nədir onları vadar edən bu ədalətsizliyə? İkili standartlar və rüşvət. Bunun başqa izahatı ola bilməz. Gedirlər bizim sərhədimizə yaxın yerlərdə şəkillər çəkdirirlər, bizə hansısa mesajlar ünvanlayırlar. Hünərləri varsa gəlsin, yaxınlaşsın bizim sərhədimizə. O vaxtlar artıq tarixdə qaldı. Və yenə də onların ayağını biz qırdıq. Çünki 2-ci Qarabağ müharibəsindən sonra biz bunu unutmamışıq. Bəzi Avropa ölkələrinin rəsmi nümayəndələri bizim ərazimizə, Xankəndiyə icazəsiz soxulmuşdular. Mən o vaxt demişdim ki, əgər bizim bundan xəbərimiz olsaydı, onları buraxmayacaqdıq onlardan. Bugün də deyirəm, hünəriniz varsa gəlin, görək sonra axırınız nə olacaq.